Amerika Birleşmiş Ştatlarının ölkəmizdəki səfiri Mark Libby Xocalı soyqırımının 32-ci il dönümü ilə əlaqədar Azərbaycan xalqına başsağlığı verib. Bu barədə diplomat rəsmi sosial media hesabında paylaşım edib. Bugün Azərbaycan xalqının kədərini paylaşaraq 1992-ci ildə Xocalda qətli yetirilən yüzlərlə insanın xatirəsini yad edirik. Mən Amerika Birleşmiş Ştatlarının adından Xocalda həlak olanların ailələrinə dərin hüzünlə başsağlığı verir və Xocaldan olan məcburi köçkünlərin kədərini bölüşürəm. Regionda sülh naminə çalışmaq və bu kimi faciələrin bir daha təkrarlanmamasını təmin etmək borcumuzdur. Bugün Xocalı faciəsinin qurbanlarını bütün azərbaycanlılarla birgə yad edirəm. Allah rəhmət eləsin. Bu sözləri isə Böyük Britaniyanın ölkəmizdəki səfiri Fergus Old ana harayı abidəsini ziyarət etdiyidən sonra öz rəsmi sosial media hesabında yazıb. Bundan başqa, Xorvatiyanın Azərbaycandakı səfirliyi də paylaşım edərək, soyqırımı qurbanlarının xatirəsini ehtiramla yad edib. Yeri gəlmişkən, Ukraynanın Azərbaycandakı səfiri Vladislav Kanevski də ölkəmizə qarşı törədilən bu faciəyə səssiz qalmayıb. Bugün qəlbimizi təsvir olunmaz ağrı və kədər doldurub. Xocalı faciəsi bəşəriyyət tarixinə ən faciəli səhifələrdən biri kimi həkk olunub. Kimsə 21-ci əsrdə Avropanın mərkəzində bu hadisələrin təkrarlana biləcəyini təsəvvürünə gətirə bilərdimi? Qeyd edək ki, 1992-ci il fevralın 26-sına keçən gecə erməni silahlı dəstələri Xocalı şəhərini yerlə yeksan edib. Azərbaycan xalqına qarşı törədilən növbəti kütləvi qırğın nəticəsində 613 nəfər, o cümlədən 106 qadın, 63 uşaq, 70 qoca xüsusi amansızlıqla qətlə yetirilib, 150 nəfərin taleyi isə hələ də məlum deyil. Bu soyqırımı aktı nəticəsində 8 ailə tamamilə məhv edilib, 25 uşaq hər iki valideynini, 130 uşaq isə valideynlərindən birini itirib.